Oğuzda canavarlar kəndə hücum edib, qoyunları parçalayıb. Gecə saatlarında rayonun Bayan kəndinə hücum edən bir neçə canavar kənd sakini Adil Cabbarovun yaşadığı evin həyətiyanı sahəsindəki mal tövləsinə soxulub. Canavarlar tövlədə olan xırda buynuzlu heyvanlardan 14-ünü parçalayıb, 2 heyvanı aparıb, daha 14 baş heyvanı isə yaralayıb. Təsərrüfat sahibi hadisə ilə bağlı müvafiq qurumlara müraciət edib. Axşam saatlarında canavar basılıb da həyətə, gördüyünüz bu yerdən keçibdi. 14 baş heyvanı tələf edibdi, ikisini aparıb gedibdi, iki dənə quzunu. Qalanlar da yaralıdır. Səhər-səhər Salman doktor rayon həkimi gəlibdi, baxıbdı heyvanlara. Dezinfeksiya edibdi həyəti. Qalanlarını da fərq bastırmışıq olanlardır, cəmdəkləri. Qalan heyvanlar da buradadır, hamısı bilmir, qalar, qalmaz. Allah amanında. Sən verib ki, bu aprel ayında olubdu. Bu qonşunun 20 baş heyvanı ilə tələf olunmuşdu. Kənddə görənlər olubdu kəndi, iki dənə canavar gəzir. Silah yox, atmağa imkan yox, heç kimdə silah da yoxdur, ata da bilmirik. İqraqdan qıra-qıra gedir. Canavarların parçaladığı heyvanlar ötən gün səhər saatlarında kəndin ərazisində baytarlıq təlimatlarına uyğun olaraq bastırılıb, ərazi dezinfeksiya edilib. Ölmüş qoyunlar dərin quyu qazılaraq bastırılmışdı. Yeri dezinfeksiya edilmişdi. Sahib itlərə quduza qarşı peyvənd qurulmuşdur. Sahibsiz itlərə və vəhşi heyvanlara da qarşı farş verilmişdi, farşla sahələrə paylanmışdıq. Xəstə qoyunlara da müalicə davam edir. Qeyd edək ki, Şimal-Qərb bölgəsində canavarların tez-tez kəndlərə hücum edərək təsərrüfatlara ziyan vurması faktları qeydə alınır. Belə hadisələr zamanı isə təsərrüfat sahiblərinə xeyli ziyan dəyib. İlkin Akifoğlu, Cabir Məmmədov, Səs TV, Oğuz.